ben uşağın arzusuna yeter karşı çıka bilərəm. Sonunu düşünən qəhrəman ola bilməz. Vətəni sevməyən insan burada yox. Qarabağ uğrunda şəhid olmuşlar. Onların xatirəsi həmişə bizim ürəyimizdə yaşayacaq. Atama və anama məktub. Canım atam və anam, məndən sarı darıxmayın. İnşallah cənnətdə görüşəcəyik. Mənim üçün bol-bol dua edin. Vətənin dar günündə ürəyim dözmür. Allaha xatir bunu eləməliyim. Ən azından ürəyim sərinlik tapır. İnşallah şəhid olana kimi bu şərəfsizlərin üstünə gedəcəm. Şəhid olsam ağlamayın. Əksinə sevinin ki, o mərtəbəyə yüksəldim. Allaha ibadətlərinizi dəqiq yerinə yetirin. Çoxlu sədəqə verin. Seyid nəvəsi olaraq bunu eləməliyim. Allah böyükdür. Vətən sağ olsun. Oğlunuz mübariz. Haqqınızı halal edin. İmza İbrahimov Mübariz. Rahat nəfəs, barmağın tətiyə yumşaq yatması, səssiz addımlar və vəziyyətə tam nəzarət. Məqamı çatanda, komandir əmr verəndə bu snayper düşmənin arxa cəhbəsində tək başına işləyəcək. Bu zaman onun ürək döyüntüləri artmayacaq, əli əsməyəcək, görmə qabiliyyəti zəifləməyəcək. O bilir ki, açdığı ateşdən, verilən tapşırığın yerinə yetirilməsindən minlərlə, bəlkə də milyonlarla insanın, bu insanları özündə birləşdirən vətənin taliyi aslıdır. Vətən hər şeydən önəmlidir. Çünki vətənin içində ailə var, ailələr var, ölkəmiz var, birliyimiz var. Bu düşüncənin sahibi olmaq üçün hazırlaşmaq lazımdır. Və hazırlıq orduya gələndən yox, körpənin dünyaya göz açdığı andan, onun dil açıb ata və ana sözlərini dediyi məqamdan, böyüyüb birinci sinifə qədəm qoyduğu saniyədən başlayır. Sentyabrın biri idi. 15 il əvvəl 1995-ci ildə Bəsirə Rüstəmova birinci sinif şagirdlərini bu dəhlizlə sinif otağına aparırdı. O uşaqların hamısı yadındadır, amma biri var idi ki, xüsusilə seçilirdi. Hələ ilk dərsdən əvvəl məktəbin həyətində ilk zəng şənliyi keçiriləndə arıq, cılız uşağın əskər mahnısına öz atasını rəqsə dəvət etdiyini diqqətsiz qoymadı. İlk dərsə başlamazdan əvvəl şagirdlərin adlarını sadalayanda Mübariz İbrahimov çağırışına həmin uşaq ayağa qalxır. İlk dərsdə ilk sual da olur. Böyüyəndə kim olmaq istəyirsiniz? Mübariz İbrahimovun növbəti çatanda cavab verir ki, mən əskər olacağım. Birinci sinifə gələndə mən yanımdadır. Biri köynəklər çıxır da, burada birə nişanlar var orada, qolda. Da mən bir dəfə yanımdadır, o deyir. Da mənim saldatlarda olan kimi deyir, mənim köynəyim. İllər ötdükcə Mübariz dəyişir. Dəyişməyən iki cəhət olur. Daxili aləmi və fiziki görkəmi. Hərbçi olmaq arzusu Mübarizi izlədiyi kimi, Mübariz də sinifdən sinifə addımlayaraq məqsədinə yaxınlaşırdı. Yaxınlaşdıqca hazırlaşırdı, ruhən hazırlaşırdı. Mənə bir dəfə dedim, məndən xahiş edir sinif zastanı indirim birində. Mənə xahiş elədi ki, müəllim Xocalı haqqını biraz geniş danışın. Belə mövzuları saatlarla dinləməyə hazır idi.
eve gedib televizoru yandırıb Qarabağ müharibəsi, ordu haqqında verilişlər axtarar, tapmayanda kitablara sarılardı. Artıq 9-cu sinifə qədəm qoyanda Mübariz dərk edir ki, əskər paltarını geyinəcəyi gün uzaqda deyil. Öz üzərində işləməyə başlayır. Bir günü də boş buraxmır. Mən həmişə deyib Azərbaycanın bayrağını qaldıracağım, zirvələrə qaldıracağım. Ya həddə, ya idmanda. 11-ci sinifə çatanda Mübariz artıq o Mübariz deyildi. Fiziki cəhətdən qüvvətləndikcə söylədiyi fikirlər, danışdığı sözlər də ətrafdakıları bir o qədər inandırmağa başlayırdı. Onun hərbçi olacağım arzusuna gülənlərin sayı da azalırdı. Mübariz məktəb illərini arxada qoyub hərbi xidmətə getməyə hazırlaşırdı. Mayın 8-ci günü sinif rəhbəri şagirdlərə Şuşadan danışır. Mübariz heç nə demir, sual vermir. Sona qədər dinləyir və yalnız müəllim nitqini yekunlaşdırandan sonra əlini qaldırıb sual verir. O arxada oturmuşdu, yadımdadır indiyə kimi. O əlini qaldırdı. Müəllim, icazə olar bir söz deyim. O sözü 5 il üstündən keçib bu gündür mənim yanımda. Dedi, bəs nə vaxt olacaq o torpaqlarının geri qaytarılması? Bəs nə vaxt olacaq müharibə? Amma Mübariz dərhal müharibəyə düşməməli idi. Bu yolu getmək üçün bilmədiklərini öyrənməli, görmədiklərini görməli, yaşamadıqları hissləri yaşamalı idi. Onun həyatının ən vacib mərhələsindən biri başlayır. Mübariz daxili qoşunlarda gənc əskərləri qarşılayan zabitlərin diqqətini dərhal cəlb edir. Bu, artıq tamam başqa fəlsəfə, tamam fərqli psixologiya, tamam fərqli mühit idi. Və əgər buna qədər Mübariz hərbi geyimi bütün geyimlərdən sadəcə üstün tuturdusa, burada ona dünyanın bütün ordularının elitası olmaq şansını qazanmaq imkanı verilir. Mübariz İbrahimovu xüsusi təyinatlı dəstəyə dəvət edirlər. İlkin etapda İbrahimov Mübariz yüksək nailiyyət əldə eləmişdi. Fiziki hazırlığı ilə, mənəvi hazırlığı ilə, ateş hazırlığı ilə və əlbəyaxə döyüş üzrə keçirilən yoxlamalarda yüksək nailiyyət əldə etmişdi və zoğalı bileti qazanmışdı. Mübariz İbrahimov mənim əskərim olub. O bir əsgər kimi sakit bir əskər idi. Sanki bu sakitliyin içində bir tufan vardı. Çox mərd idi. Yəni, özünü sakit aparardı, amma ki, hərəkətlərlə göstərirdi ki, bunun içində nəsə var, hansı bir igidlik var bunun içində. Mübariz hərbi xidmətə çoxlu suallarla gəlir. Bəzilərinin cavabını özü tapır, bəzilərinin cavabını ona deyirlər. Və Mübariz öyrənməyə başlayır. Bəzi əskərlər heç onu soruşmaya da bilərdi, amma İbrahim Mübariz onlardan nəzər seçilirdi ki, o daimi bütün növ silahlardan, bütün növ taktikadan, bütün növ texnikadan yaxından öyrənmək istəyirdi. Təlimlər və dərslərdə Mübariz İbrahimovun qarşısında yeni üfüqlər açılırdı. O bilirdi ki, hər bir dərs, hər bir təlim ona yeni bilik qazandıracaq. Və buna görə hər dəfə təlim otağına və ya poligona gedəndə buna növbəti sınaq, növbəti imtihan kimi yanaşırdı. Mübariz silahları asanlıqla öyrənirdi. Amma təlimlərdən sonra mütləq komandirlərinə suallarla yaxınlaşırdı. Qorxmamaq üçün nə etmək lazımdır? Tapşırığın düzgün yerinə yetirilməsi üçün əskər nəyi bacarmalıdır? Cəld qərar verə bilməz. Çünki saniyə belə desək, əgər o anda sənin saniyə belə artıq gecikmiş olarsan, əgər düzgün qərar qəbul eləməsən. O mənə elə bir sual verib ki, qorxmamaq üçün nə etmək lazımdır, nə etmək lazımdır. Mən ona baş salırdım ki, qorxmamaq üçün birinci növbədə sən bütün o keçdiyi təlimlərə yaxından, dərindən yaxınlaşmalısan, onu öyrənməlisən ki, özündə güvən yaransın. İnsan özünə güvənəndən sonra o işi yerinə yetirə bilər, hansı bir əməliyyat, hansı bir tapşırıq yerinə yetirə bilər. Mübariz xüsusi təyinatların vəzifələri ilə ilk dəfə tanış olanda komandirlərindən birinə sual verir ki, heç kim sağ ol demir, amma biz bu işi görürük. Nəyə görə? Komandir ona cavab vermir. Yalnız onu deyir ki, vaxt keçər, özün bilərsən. 7-8 aydan sonra Mübariz yenə də həmin komandirə yaxınlaşır və məruzədən sonra deyir ki, tapdım. Komandir soruşur nəyi? Mübariz cavab verir ki, verdiyim sualın cavabını. Onun cavabı belə olur. Tək ki, millətimiz, vətənimiz sağ olsun. Vətənimiz varsa, millətimiz varsa, bu bizim üçün elə sağ oldu.
Mübariz İbrahimov bu cevabı verəndə daxili qoşunlarda xidmətini sona çatdırırdı. Burada o, əskərin bilməli olduğu bütün sirləri öyrənir və komandirlər bunu görür. Ona qalıb xidmətini davam etdirmək təklifini verəndə Mübariz deyir ki, böyük məmnuniyyətlə qalardı. Amma mən ön cəbhəyə getməliyəm. Hər dəfə deyib ki, məni Qarabağ çağırır. Mən Qarabağda olmalıyam. Biz ona dəfələrlə xidmət etdiyi zamanı təklif eləmişik ki, bizə sənin kimi bilikli savadlı qadrlı lazımdır. Qalq ilə bizimlə bərabər xidmət apar. Amma onun cavabı o olub ki, mən Qarabağa lazımam, mən orada olmalıyam. O, daxili qoşunlarda xidmətini başa vurur. Bu imtihanı elə bir şəkildə verir ki, komandirlər onu buraxmaq istəmir. Özün əsil, əsgər kimi aparmışdı. Əsir, vətən sevər əsgər kimi aparmışdı ki, o bu mükafatları almışdı. Əsgər işdə elə bir ki, onun bütün o çəkdirdikləri şəkillər kimi var. Hərbi geyimdə, onun hamısı əsgərlikdə çəkil. Əsgərlikdə elə bir o hərbiyə. Mübariz doğma Əliabad kəndinə qayıdır. Hərdən darıxanda daxili qoşunlarda xidmətindən yadigar saxladığı kitabçaları oxuyur, xidməti haqqında valideynlərinə, dostlarına danışır. İşsiz qalmır. Mühafizə xidmətinə dərhal qəbul edirlər. İdmanı tərk etmir. Boks üzrə yarışlara hazırlaşır. Amma günlərin birində atası ilə söhbət edəndə deyir ki, belə həyat məni darıxdırır. Mən cəbhədə olmalıyam. Mübariz gizlilik kurslarına, oradan da cəbhə bölgəsinə getmək arzusunu açıqlayır. Valideynləri imtina edir. Bu mübahisə düz bir il çəkir. Növbəti dəfə gizlilik kurslarına çağırış elan olunanda Mübariz yenə də valideynlərinə üz tutur. Onların istər rəsmi, istərsə də qeyri-rəsmi razılığı olmadan Mübariz gedə bilməzdi. Bu mənə dəfələrlə demişlər tabi. Mənim burada rahatlığım yoxdur. Mənim rahatlığım o dağlardadır, o dağlar məni çəkir. Mənə deyir, gəl sənin rahatlığın oradadır. Atası bir qədər yumşalanda anası irəli keçir. Amma mümkün olmur. Mübariz deyir ki, mən Azərbaycanın bayrağını yüksəltməliyəm. Bu dəfə valideynləri anlayır ki, Mübarizin qarşısını almaqla onu məhv edə bilərlər. Heç cür mümkün. Onda uşaq gərək tələf olardı. Pis olur, uşaq həddindən artıq pis olur. Daha o cür, məsələn, deyəndə ki, məsələn, bu olar, gedərsən. Həmin an bəlkə də Mübarizin həyatında ən xoşbəxt anlardan biri olur. Mübariz öz inandığına valideynlərini inandırmalıydı. Və o bunu bacardı. Bu onun ata-anası deyil, öz üzərində növbəti qələbəsi idi. Ona görə sevinirdi. Ona görə sevinirdi ki, uşaqlıq illərində yaşadığı arzusuna doğru özü gedirdi. Bu arzunu gerçəkliyə özü çevirirdi. Mübariz atasından razılıq alandan sonra problem qalmadı. Sənədlərini artıq hazır etmişdi və 20 dəqiqə sonra Biləsuvar rayon hərbi komissarlığının qarşısında dayanıb səbirsizliklə qəbul olunacağını gözləyirdi. Mübariz getdiyi yola inanırdı və inanc işarətlərlə möhkəmlənirdi. Daxili qoşunlarda xidməti zamanı hər dəfə Azərbaycan bayrağının qarşısından keçəndə ani olsa da dayanıb bayrağa baxırdı. Hər dəfə kazarmaya daxil olanda sol tərəfdə divara bərkidilmiş stenddə Şuşanın şəkillərinə də baxırdı. Hər dəfə komandirlər dərsə başlayıb çıxışlarını Qarabağla açanda Mübarizin inamı daha da güclənirdi. Gizirlik kurslarına ərizə vermək üçün hərbi komissarlığa gəlib qəbul olunacağını gözləyəndə Mübariz bu sözlərin qarşısında dayanıb bir neçə dəfə onu oxuyur. O bunlara təsadüf kimi yanaşmırdı və hesab edirdi ki, getdiyi yolda bu işarətlər mütləq olmalıdır. Ərizəni verib evə qayıdanda Mübariz atasının qarşısında diz çökür. O elədi, o atasının əyağından öpdü. Atasının dilindən hər sözü almaqdan ötürü atasının əyağından öpdü. Ki, atası dedi, sevindi də sevindi. Mənim anlamdan öpdü. Ki, mənə məsələn razılıq verdiniz. Vətəni sevməyin nümunəsini onda göstərdi ki, Mübariz İbrahimov özü könüllü olaraq, özü ərizə yazaraq ön cəbhəyə getmək istədi. Özü ərizə yazdı ki, mən ön cəbhədə qulluq eləmək istəyirəm. Valideynlərinə
Bunun için bana halallık verin. Ben ön cephede olmalıyam, vətənimin ön cephesinde olmalıyam. Ve ben düşmanlardan öz intiqamımızı, milletimin, torpağımın, vətənimin intiqamını almalıyam. Borcumu oğul kimi yerine yetirmeliyim deyip atasının, anasının ayaklarına kapanarak mənə halallıq verim, gedim deyə belə bir cəsarətin, belə bir qeyrətin və belə bir namusun sahibiydi Mübariz İbrahimov. Mübariz İbrahimov gizirlik kurslarına yollanır. Bu, onun getdiyi yolda növbəti dayanacağı idi. Xüsusi təyinatlı dəstədə qazandığı bilikləri, yiyələndiyi psixologiyanı tətbiq etməklə Mübariz digər əskər yoldaşlarından seçilməyə başlayır. Əskərə münasibətdən tutmuş təlimlərdə nümayiş etdirdiyi sərras atıcılıq qabiliyyətinə qədər Mübariz bütün imtahanlardan əla qiymət alır. O bütün təlimlərdə özün elə bir sərras ateşləri açırdı ki, adam onun sərraslığına da məhətlər qalırdı. İnandığına başqalarını inandırmağa, həmfikirlərində bu inamı möhkəmləndirməyə çalışırdı. Mübariz danışırdı, düşündüklerini gizlətmirdi. Neyi öyrəniriksə, düşmənlə üz-üzə gələrək hamısını tətbiq etməliyik. Əskər yoldaşları onun Xocalı haqqında danışanda gözlərinin yaşarmasının şahidi də olub. Amma Mübariz ağlamazdı. Tez özünü düzəldib, döyüşmək lazımdı deyib, növbəti günün təlimlərinə əvvəlkindən də möhkəm ruhla gəlirdi. Təlim zamanı atəş açanda, hər çıxan güllənin ardınca bu Şuşaya görə, bu Laçına görə, bu Xocalıya görə deyirdi. Və bu sadəcə sözlər deyildi. Araz Məmmədov Mübarizlə söhbətlərindən birini xatırlayır. Bu söz deyirdi. Onlar elə rahat yaşaya bilməyəcəklər. Onların rahatçılığı olmayacaq heç o mənim qarşımda. Erməni baxa bilməyəcək, başını qaldırıb bizə baxa bilməyəcək. Mən isə Qarabağda olan şəhidlərin qanını yerdən götürəcəm. Yerdə qoymayacağım onların qanını. Günlərin birində əsker yoldaşları xəbər tutur ki, Mübariz ön cəhbəyə göndərilməsi üçün komandanlığa ərizə ilə müraciət edib. Dostları onun fikrindən döndürməyə çalışır. Mübarizin cavabı qısa olur. Mən hazıram. Mən erməni üz-üzə xidmət aparmaq istəyirəm. Düşmən üz-üzə olmaq istəyirəm. Düşmən addımını atmasın biz tərəflə. Fikri də olmasın atmağa adını. Və belə bir şeydir. Düşmənin başın qaldırmaq onun vaxtı olmasın düşmənin. O səviyyədə özünü hazırlamışdı. Mayın sonu idi. Nümunəvi xidmətinə görə verilən 8 günlük məzuniyyəti Mübariz yenə də Əliabad kəndində keçirir. Bu dəfə valideynləri onu tamam başqa əhval ruhiyyədə görür. Gəldi, gələn kimi bir əhval ruhiyyədə gəldi ki, deyərdini o sərhəddə olanda, o otun alovu yanından yox, haradasa bir gəzməkdən gəlir, haradasa bir istirahatdan gəlir. O dərəcədə idi. Anası biləndə ki, Mübariz öz istəyi ilə ön cəhbədə xidmətə başlayıb narahat olur. Mübariz onu sakitləşdirir. Deyir ki, qorxma, insan gələk qorxmasın, hər şey yaxşı olacaq. Qarabağ haqqında danışmaqdan yorulmurdu. Bu dəfə gələndə də valideynlərinə danışdı. Elə bir şəkildə danışdı ki, sanki bununla ata-anasına öz qərarının, ön cəhbəyə getmək qərarının düzgün olduğunu sübut etməyə çalışırdı. Atası Mübarizin nə demək istədiyini başa düşür. Mən onda ona, üç oğlum var, biri vətənə fəda olsun dedim. O məni qucaqladı, öpdü. Halal olsun dedi sən ata. Və bir də mənə təkrar elətdirdi, onu telefonuna yazdı. Deyirdi, atasına deyirdi, ata səndən fəxr edirəm. Sən qəhrəman atasan. Bak görsən, özün məni qoydun hərbiyə. Sən qəhrəmansan, fəxr edirəm səndən. Son zəng günüydü. Mübariz müəllimləri ilə görüşməyə gedir. Məktəbin həyətində görəndə yaxınlaşmır, bir-bir evlərinə gedir. Bu artıq arıq, cılız, fiziki cəhətdən zəif uşaq yox, arzusuna çatmış, bu yolda ən ağır sınaqlardan keçmiş, valideynlərini getdiyi yola inandırmış və tək buna görə özünü dünyanın ən xoşbəxt insanı sayan gənc idi. Bəsirə Rüstəmova onu uzaqdan görəndə tanımır. Gəlib qarşımda dayandı, açıqsını çıxartdı. Mənlə salamlaşdı, Rəsrəm əlbə, necəsiz? Birdən onun gözlərinin, göz altında belə sərt cizgilərindən tanıdım ki, Mübarizdə. Gözünün rəngindən tanıdım Mübarizdə.
Bir iki gün də kənddə keçirib, uşaqlıq dostları ilə görüşüb, hərbi hissəyə qayıtmağa hazırlaşırdı. 8 günün hamısını evdə oturmağa səbri çatmır. Anasına deyir ki, məni səngərdə gözləyirlər. Birinci mənlə görüşdü. Üzündən yadına öptüm. Deyirdi, haqqızı halal edin. Həmişə evdən çıxanda o sözü deyirdi. Haqqızı halal edin. Getmək var, qayıtmaq. Getmək var, dönməmək də var. Sonra atası çıxdı, atasınla da görüşdü. Tək vətən sağ olsun, biz onun üçün qurban getməyə hazır olmalıyıq və siz də heç zaman ağlamayın. Bunun üçün ki, əgər mən şəhid olsam, bilin ki, mən vətən üçün gedirəm, bundan sevinin deyən bir qəhrəmandır, bir oğuldur ki, öz, əgər mən şəhid olsam, bundan sevinin, bunun üçün ağlamayın deyəcək qədər böyük bir mən onu insan hesab edirəm, böyük bir qəhrəman hesab edirəm. Gənclərimiz üçün böyük bir örnək nümunə hesab edirəm ki, bunu deyən, bu qəhrəmanlıqları törədən edən 22 yaşlı bir gənc insandır. Səngər, mübarizin məqsədi bu idi. Düşmənlə üz-üzə dayanmaq, onu susturmaq, amma bundan əvvəl əskərə həvəsləndirmək, bildiklərini onlara öyrətmək və ən əsası vətənin nə olduğunu əskərə anlatmaq. Mübariz öz yolunu seçmişdi. O, şəhid olmaq istəyirdi, lakin şəhidlikdən əvvəl davamçılarını yetişdirməli idi. Deyirdi, vətən ana torpağımızdır, anamızdır, qəlbimizdir. Onlar işğal altında olarkən biz rahat ola bilmək, rahat ola bilmək istəyirdi. Deyirdi ki, Qarabağ yoxdursa, Azərbaycan tam deyil, mütləq torpaqlarımızı Qarabağı geri qaytarmalı. Mübarizlə söhbətlərindən birində tağım komandiri sual verir ki, nəyə görə ön cəhvəyə gəldin? Sən ki, rahat başqa yerdə xidmət edə bilərdin. Belə sualları eşidəndə mübarizin üzündə təbəssüm yaranırdı. Ardınca çox qısa cavab gəlirdi. Dedi, arzumdur mənim ön xəttə xidmət edəm. Mübariz səngəri addım-addım gəzir, addım-addım öyrənirdi. Düşmən hardadır, hardan gələ bilər, düşmənə hardan zərbə indirmək olar. Onun diqqətindən heç nə yayınmırdı. Amma mövqələrdən birində dayanıb Qarabağa pəncərədən baxanda, Mübariz bir neçə saniyə susur və sonra dönüb tağım komandirinə deyir. Mübarizə buranı tanıdanda pəncərlər səsindən düşmənə baxıb deyirdi. Hala indiyə qədər də o sözü yadımdadır, xatırlayıram. Ki biz nə vaxtacan öz doğma torpaqlarımıza pəncərlər səsindən baxacaq. Vaxtının böyük əksəriyyətini əskərlərlə keçirirdi. Bu mübarizə lazım idi. Gəncləri yalnız qələbəyə köklüyürdü və ilk növbədə onu deyirdi ki, düşmən üzərində qələbə qazanmaq üçün özünüzə qalib gəlməli, sizə mani olan hissləri məğlub etməlisiniz. Mübariz bunu elə bir əminliklə deyirdi ona görə ki, özü bütün sınaqlardan, bütün imtihanlardan keçmişdi. Mübariz tam hazır idi. O bilirdi səngərə nə üçün gəlib, o bilirdi nə edəcək və o bilirdi ki, geri dönmək olmaz. Deyirdi ki, mən tək özüm üçün yox. Bu xalq üçün, bu millət üçün nələrsə eləmək istəyirəm və elədi də. O tək özü üçün döyüşmədi, o xalq üçün, vətən üçün. Əsirlikdə olan qoca, cavan, ona bacılarımız üçün bunu elədi və arzusuna da çatdı. İyulun 17-sində Mübariz evə zəng edir, anası ilə danışır. Anası hal-əhval soruşanda deyir ki, məndən sarı narahat olmayın. Sonra əlavə edir, özünüzə baxın, qardaşlarım ailə qursun. Atama da de ki, heç narahat olmasın. Onun Mübariz kimi oğlu var. Mübariz İbrahimovun müraciətlərində də var, məktublarında da var. Bu, hər valideyn etmir ki, hansını Mübariz İbrahimovun atası edib, oğlunla telefon danışan zaman oğluna vətən deyə müraciət edib. Və bu da Mübarizin çox xoşuna gələrmiş, deyir Ağa Kərim dayı ki, mən hər dəfə ona vətən deyəndə o istəyirdi ki, mən o sözü bir neçə dəfə təkrarlayım. O, doğrudan da vətənin bir parçası idi. O, doğrudan da vətənin oğlu idi və o sözə layiq idi ki, ona vətən deyilsin. İyunun 18-i axşam Mübariz tağım komandiri ilə şəxsi heyəti yoxladıqdan sonra oturub söhbət edirdilər. Qəfil xəbər gəlir ki, düşmən hücuma keçib. İki qrupa bölünürlər. Tağım komandiri öz qrupu ilə səngərin bir tərəfində, Mübariz isə digər tərəfdə mövqə tutur. Mübariz bir müddət düşmənin hərəkətlərini müşahidə edir. Biraz dayandıqdan sonra əskərlərdən biri bu sözləri eşidir. Mənim məqamım çatdı. Atışma başlayır. Gecənin qaranlığını işıqlandıran güllələr bir-bir düşməni yerə sərir.
Amma ermənilər irəliləməkdə davam edir. Mübarizin avtomatı susmur. Hədəf, ateş və daha bir erməni yerə yıxılır. Əskərlərinə nəzarəti də itirmir. Soyuqqanlı olun, qarşınızdakı vətəndir. Heç nədən qorxmayın deyib, yenidən ateş əmrini verir. Düşməni Azərbaycan ordusunun mövqələrindən 20-25 metr məsafə ayırır. Amma səngərin divarına sancılan güllələr mübarizi qorxutur. Yanındakı əskərlər xatırlayır ki, bir anlığına mübarizin yadına verdiyi əskər andı düşdü. Mənim komandirim mənə deyirdi ki, vətəni sevirsənsə, ürəkdən fədakarcasına sevməlisən. Qəhrəman olmaq üçün üç növbədə vətəni, torpağı, xalqı sevmək. Buna fədakarcasına da kimi var. Hər an, hər bir andımızda göstərdik ki, necə ki, and içmişik, istənilən zaman qanımızdan, canımızdan keçməyə hazır olmalıyıq. Və bunu ürəkdən istəmək lazımdır. Düşmən irəliləmir, amma geri də çəkilmir və bu anda mübariz səngərdən sıçrayır. Şahin quşu kimi düşmənin üstünə şığıyır. Ermənilər təşviş içindədir. Mübarizin avtomatı dayanmır, düşmən isə yerində donub, şoka düşüb. Onlar görür ki, Azərbaycan əskəri gəlir. Gələn bir nəfərdir, amma düşmənin gözündə bu nəfər bir orduya bərabərdir. Çünki onun arxasında da, qarşısında da vətəndir. Gözü ilə görən əskərlər deyir. Düşmənin gülləsə mübarizi götürmürdü. Onu hədəfə alırdılar, amma güllə yenə də mübarizdən yan keçirdi. Mübarizin avtomatından çıxan hər güllə isə düşmənin sayını bir nəfərdə azaldırdı. Mübariz bir yerdə dayanmır. Bir dizinə söykənir, ateş açır, sonra bir neçə addım da irəli gedir və yenidən ateş açır. Qaranlıq olsa da, əskərlər güllələrin işığında mübarizin siluetini görür və bu qədər səsin içində bir ateş səsi eşidilir. Mübariz bir addım geri atır, bir anlığına dayanır. Barmağı tətikdə, avtomatı susmur. Mübariz yenidən irəli atılmaq istəyəndə ikinci ateş açılır. Özü də yəni, istəyinə nail oldu. Düşməni amansızcasına məhv edib, şəhidlik zirvəsinə ucalmaq arzusunda idi, arzusuna da yetdi. Post onun adınadır. Mən də, əskərlər də fəxr edək ki, onun adına olan posta xidmət edirik. Mübariz İbrahimov özünün hərəkəti ilə, özünün addımı ilə, şəhidliyə doğru gedən yolu ilə, şəhidliyi ilə, qəhrəmanlığı ilə dərs verdi, böyük bir dərs verdi. Birincisi, o bu dərsi düşmənlərə verdi, ermənilərə, Azərbaycan torpağına göz dikənlərə o dərsi verdi və göstərdi ki, Azərbaycan xalqı, bu vətən, bu millət, bu xalq heç zaman torpağının, Ali Baş Komandanın da dediyi kimi, Cənab Prezidentin də dediyi kimi bir qarşını belə güzəşdə getməyəcək və bu xalq öz torpağını işğaldan azad etməyə qadir xalqdır. Çünki onun bu cür oğulları var. Mübariz Ağa Kərimoğlu İbrahimova Azərbaycanın milli qəhrəmanı adının verilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin sərəncamı. Azərbaycan Respublikasının müstəqilliyinin və ərazi bütövlüyünün qorunub saxlanılmasında müstəsna xidmətinə və göstərdiyi rəşadətə görə Gizir Mübariz Ağa Kərimoğlu İbrahimova Azərbaycanın milli qəhrəmanı adı verilsin. İlham Əliyev, Azərbaycan Respublikasının Prezidenti, Bakı şəhəri,
22 iyul 2010-cu il. O sübut elədi ki, doğrudan da bu vətənin, bu torpağın, bu millətin oğludur. Çünki bunu öz həyatı ilə, özünün qəhrəmanlığı ilə şəhidlik kimi bir zirvəyə vətən üçün, torpaq üçün, millətimiz üçün ucalması ilə göstərdi. Ona görə də biz onun valideynlərinin qarşısında da baş əyirik ki, o valideynlər oğullarını saxlamaq deyil, oğullarını əksinə vətən üçün, torpağımız üçün, millətimiz üçün gedib ön cəbhədə dayanıb qulluq eləməyinə razılıq verdilər. Mübariz xoşbəxtdir, özü də keçmiş zamanda yox, bugün və gələcəkdə. İyulun 18-dən 19-una keçən gecə baş vermiş hadisədən sonra dünyanın ən nüfuzlu xəbər agentlikləri, telekanalları, digər strukturları Mübariz İbrahimovun hərəkəti ilə bağlı yüzlərlə, minlərlə versiyalar irəli sürdü, səbəblər gətirdi. Kimsə buna üçüncü qüvvənin oyunu, kimsə sifariş, kimsə başqa ad verdi. Amma bu versiyaları uyduranlar anlaya bilmədi ki, onların irəli sürdükləri səbəblər əsl səbəbdən qat-qat cılızdır. Bu səbəbin adı vətənin düşməndən qorumaq arzusu ilə yaşayan, addım-addım öz arzusuna doğru irəliyən Biləsuvar rayonunun Əliabad kəndində böyüyüb başa çatmış mübariz idi. Dünya bunu anlamalıdır. Bütün dünya bilməlidir ki, general Azərbaycan əskərinin qarşısında baş əyəndə. İlk növbədə mən Boris İbrahimin ruhu qarşısında baş əyirəm. Və demək istəyirəm ki, daxili qoşunların şəxsiyyəti fəxr edir ki, Mübariz İbrahimov daxili qoşunların əskəri olur. Analar və bacılar mübarizi xatırlayan zaman əlini ürəyinin üstünə qoyub rahat olanda, bu torpağa göz dikənlər gördü ki, bu milləti əymək olmaz. Bu vətəni, bu torpağın bir parçasını, bu vətənin bir parçasını uzun müddət bundan artıq işğalda saxlamaq mümkün olmayacaq. Düşmən titrəməyə, dizləri əsməyə, gözləri tutulmağa başlayır. Bütün dünya Mübariz İbrahimov nə etdi sualını yox, nəyə görə etdi sualını verməli və bunun səbəblərini öyrənməli, dərk etməli, dərk etməyənlərə isə başa salmalıdır. Mübariz İbrahimov erməni işğalçıları ilə döyüşəndə ölümü yox, vətəni düşünürdü. Çünki onun üçün vətən ölümdən üstün idi. Mübariz həmin döyüşdə ölümü ona görə fikirləşmirdi ki, onu belə öyrətmişdilər. Bilməyənlər bunu bilməlidir və onu da bilməlidir ki, qarşıdan nəsil yox, nəsillər gəlir. Hərəsi bir mübariz. Mübariz İbrahimov kimi bugün daxili qoşunlarda, silahlı qüvvələrdə və digər hərbi birləşmələrdə minlərlə əsgərlər var. Və mübarizin qəhrəmanlığından sonra onların sayı qat-qat artdı. Və mübariz sübut etdi ki, bir Azərbaycan əsgəri qarşısında onlarla erməni əsgəri dura bilməyəcək, dayaq gətirməyəcək. Mübariz İbrahimov yalnız gənc nəsillərə, gənc əskərlərə nümunə olmadı. Eyni zamanda valideynlərə də öz övladları ilə münasibətlərinə diqqət yetirməyi məsləhət gördü. Baxın bu ataya, baxın bu anaya. Bugün onların 50 milyon mübariz kimi övladları var. Mən görürəm ki, mənim oğlumu artıq məndən çox sevirlər. Məndən çox istəyirlər. Bəlkə də məndən çox ağlayırlar və sevinirlər. Yəni, bunu hiss edirəm, bunu görürəm. Və ona görə də valla elə bir his keçirdirəm ki, bəzən hər şeyi unuduram qoşullam olaraq. Elə biləm ki, mübariz mənim oğlum deyil, elə bir başqasıdır. Mən onlar kimi gəldim baş sağlığına və ürək sözümü deyilmək elə bir. Həyətə mən də başqası kimi gəlmişim. Laf axırda bu sonu bilsəyiniz, yenə aparardınız onu o yoluna. Aparardım ona görə ki, hər uşağın, hər adamın, hamının bir arzusu var da, onun da arzusu buyurmuş. Mən uşağın arzusuna nə tər qarşı çıxa bilərdim. Arzusuymuş. Çox şükür Allahın böyüklüyünə. Arzusu da lap yaxşı arzuymuş. Mənim içimdən gələn sözdür. Mübariz ağ kağız parçasıydı. Və bunun üzərinə nə yazılırdısa, hamısı vətən sözü ilə başlayırdı. Ailədə vətən, məktəbdə vətən, xüsusi təyinatlı dəstədə vətən, milli orduda vətən. Bu səbəbdən də mübariz üçün vətən həm ata, həm ana idi. Mübariz bu səbəbdən daxili qoşunlarda xidmətdən qayıdandan sonra yenidən hərbi xidmətə getmək uğrunda bir il valideynlərini inandırmağa çalışdı. Buna görə
onun yazdığı məktub da vətənə ünvanlanır. Atama və anama məktub. Canım atam və anam, məndən sarı darıxmayın. İnşallah cənnətdə görüşəcəyik. Mənim üçün bol-bol dua edin. Vətənin dar günündə ürəyim dözmür. Allaha xatir bunu eləməliyim. Ən azından ürəyim sərinlik tapır. İnşallah şəhid olana kimi bu şərəfsizlərin üstünə gedəcəm. Şəhid olsam ağlamayın. Əksinə sevinin ki, o mərtəbəyə yüksəldim. Allaha ibadətlərinizi dəqiq yerinə yetirin. Çoxlu sədəqə verin. Seyid nəvəsi olaraq bunu eləməliyim. Allah böyükdür. Vətən sağ olsun. Oğlunuz Mübariz. Haqqınızı halal edin. İmza İbrahimov Mübariz. Uşağım dediyinə görə mən ağlayıram, amma elə yox. Elə uşağın dediyi gəlir düşür yanıma. Ağlam, ona görə ağlamıram. Bu valideynlərin əylən görmədi düşmənlər və o valideynlər gözlərinin yaşını qoymadılar ki, düşmənlər görsünlər. Başlarını aşağı əymədilər və çıxıb hamının gözünün içinə baxaraq dedilər ki, biz fəxr edirik ki, bizim oğlumuz vətən qarşısında borcunu yerinə yetirib, bizim oğlumuz vətən üçün, torpağımız üçün, millətimiz üçün xidmətlərini yerinə yetirib, şəhidlik zirvəsinə qalxıb qəhrəmanlıqlar göstərib.